ki ne olar yoldaşım telefondu da bu şahit olmuş. Şahidin 500 manata gücü çıkmıyor. Hiç olsun mebelin aparmış, aparmış. Onun iyiyin məni koymadınız. Onun tahtında açıldığı ağır plastinaları mən söyledim öz əllərimlə götürmüş. Hiç o Allah götürür mü ki onun mebelin aparmış, aparmış. Hiç olsun o yoldaşım telefon. O görün necə oldu ki bak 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 bu durur. Şehit olmamıştan kabak mene zengin edin ki. Mama cibimde 40 manat pulum var. Onu apar Fatime'ye telefon öder. Bak bu o ölüm, ölüm pulu cibinde gönderin mene. Sosial şəbəkələrdə Kontakton mağazalar şəbəkəsinin şəhid ailəsinin evindən mebelini söküb aparması və kreditlə aldıqları telefonu ödənişini etmədikləri halda bağlayacaqları ilə bağlı şəhidin anasının dilindən şikayət paylaşılıb. Videoda göründüyü kimi pərişan vəziyyətdə qalan ana çarəni sosial şəbəkə vasitəsilə müraciət etməkdə görüb. Qeyd edək ki, məsələ ilə bağlı Kontakton rəhbərliyi heç bir açıqlama verməyib. Ətraflı video sujet izləyək. Zəng elədilər mənə şəhidlik kitabçasını almamışdım. Arvad qaynası deyir ki, gətirərsən aparar. Deməli Ömər onda nə var? Şəhid olanda nə qədər sonra oldu o, təqribən? 40-ı çıxmamışdı ki. 40-ı çıxmamışdı. Var, var, var. Dağ üstündən dağ çəkmək. Almamışdım da şəhidlik kitabı. Bəli. Qaynası dedi ki, gətir kağızı aparaq. Dedim almamışam hələ də. Bizim uşaq əməliyyətə gedəndə başımız qarışdı. Sonra onlar zəng eləyəndə mən zəng elədim onlara. Xahiş elədim ki, onun mebelinə dəyməyin də onun yatağı dəsti pozulmasın. Mən o xatirə olaraq in anlamda orada baxmadılar. Dedilər, xanım, bizim əlimizdən gəlmir. Kontakt deyir ki, mebel sökülməli. Dedim, niyə? Dedilər, kontaktın mebeli. Bunu kim dedi? Ya, həm kontakt onun əməkdaşları. Bəli, bir dənə oğlan uşağı idi. Qız, sonra qız zəng elədi, məndən üzr istədi. Xahiş edirəm, belə eləməyin. Dedim, nətər eləməyin ki, mən sizə xahiş elədim ki, onun metili sökülməsin, onun pasteli tərpənməsin, onun... Onları mən özü sökəndə, bir sən onlara nə dedim? Dedim, siz necə qıysınız ki, şəhidin paltarları oradan sökürsünüz? İnan vicdanlı olmalı. Yox, onlarda heç bu, o əməkdaşda günah yoxdur. Günah onun rəhbərliyində idi ki, o rəhbəri yol əmri verir ki, gedin onu sökün götürün. Əmri versiydilər, onlar gələndə... Və siz təklif elədiniz mi ki, onun pulunu az-az ödəyərsiz qalsın? Təklif elədim ki, qoyun pulun alım, heç olmasa əlimə pul gəlsin. Yarı hissəsini mən ödəyərəm, yarı hissəsində bax, dedilər onun adına deyil. Yəni şəhidə görə. Şəhidin adına deyil. Şəhidin adını olsaydı silərdim. Nə dəxli şəhidin adını? Mebelmə deyiniz, mebel mənim evimdən çıxır da. Mebel mənim evimdən, yataq dəsti orada, onun iyi getməyib. Cehiz gəldi, cehiz gəldi. Onun cehizi, yatdığı yastığı, necə onlar bildilər? Mən ondan sonra dərdə balıya düşdüm. Allah haqqı mən xəstəlik tapmışam, inanırsınız. Yəqin kontaktomun yoxuymuş da, kasıbçılıq çəkirmiş. Bəli, indi də telefon sarıdam. Bu yolundan özüm var. Telefon heç, oğlumun adına ayda 20 manat ödəyirəm. 10 götürmüşük, o heç. Yaxşı, bu şəhidin, mən bilmirəm, balamı ora bastırmışam, bilmirəm, nə deyək, görməmişəm dədə. Sizin necə qanunuz çəkir ki, mənə 2 gündür, 3 gündür zəng edirlər, onun yoldaşına verdiyim telefonu kontaktdan götürüm. Getirin pulunu ödeyin. Dedim vallahi. Deməli Ömər nişanlı olanda qıza telefon götürmüş. Telefon götürüb bacısına. Şəhid olana qədər özü ödəyib. Ta ki əsgər gedənə kimi də müharibəyə gedənə kimi. Sonradan da şəhid olandan sonra özü biliblər ki, yəni belə sizin başınızın qarşılıq olmanı istifadə ediblər. Görüblər gecikdirmisiniz. Tələb eləyirlər ki. Hə, indi də tələb eləyirlər ki, gətirin pulu ödəyin. Ödəməsiz telefonlar bağlanacaq. Mən də xahiş edirəm ki, onun yoldaşındadır telefon. Mən qanım götürmür, mən balamın telefonu bağlansın. Elə biləm ki, Ömərin telefonu bağlanar da, o mənim gəlinim olub, o mənim oğlumdan seçməmişəm. Həqiqətən Allah şahidim olsun. Mən indi bir saat əlləşirəm ki, o pulu tapım, ödeyim, onun telefonu bağlanmasın. Ancaq istəyirəm ki, onun pulu telefonu bağlanmasın ki, bir xatirə qalır ondan ona. O da stres keçirdir. Bütün şəkilləri o atır mənə, Ömərin şəkilləri. Xala bax, xala bax. Ancaq indi onun yoldaşının telefonda özü deyirəm oğlana. 20 yanvarda deyir yerimiz, gəl bura. Deyirəm, ay oğul, mən təziliyəm, mən necə aparırsan ora? Bunu kim deyir? O, deyir, 20 yanvardan zəng gəlirlər. Deməli, bəs mebel ama razim bölümündə. Bəli, razim almışam bu səfər zəng eləyən ancaq. Bəs telefon ama 20 yanvardan çağırır. 20 yanvardan zəng eləyirlər mənə ki, yerimiz buradır, bura gəl. Sən bu pulu... Hə, başa düşdüm, o problemli şöbədə ola bilsin, orada yerləşir.
Kontaktomun problemli şöbələri olur. Deyir, gəlir, Qabaqcadan 200 manat ver, salat ay-vay ödəyir. Nə qədər borcluydu ki? Elə bir iki telefon idi. Onun qardaşına buna idi, götürmüşdük. 20 manat ona ödürdük, 40 manat buna. Qızın telefonuna. Yoldaşın, şəhidin telefonuna. Bunu heç, bunu qutarırdıq. Bu da qalıb. Onu ödəyirəm. Deyirəm ki, ödəyirəm də, istəyirsə, yavaş olun. Ancaq onda onlar deyir ki, gətir, cua şey var üstündə. Gəlib, faiz gəlib. Faiz gəlməməkdən ötəri mənə təklif elədilər ki, gətir qabaqcadan 200 manat ver, bu ay-vayı da bu gəlinin telefonunu ödə. Mən də şoka düşdüm. Deyirəm ki, qoyun əlimə gəlsin, sizə xarş edirəm, onun telefonu bağlamayın. İnan, pis olmuşam. Bu Ömərin telefonu da elə bilin ki, heç 500 manatınız yoxdur mu siz onu? Şəhidin yoldaşını... Bağışlayasınız burada. Bağışlayamağa... Mebelin apardoz, apardoz. Onun yatağını töktüz yerə. Onun əyin paltarlarını töktülər yerə. Mən həmən günü Allah şahidim olsun ki, bu qapıda uluyurdum. Mən səsimə qonşular gəldi, gördü ki, ev çıxır, mən nə vəziyyətdəyəm. Mən balamı mebeli evdən söküb götürdülər, mən qaldım yana-yana. Zümrət xanım, bəlkə kontaktonun rəhbərliyinə müraciət eləsəydiniz, ola bilsin ki, onu eləyənlər 3-cü, 4-cü dərəcəli adamlar oldu. Bəlkə rəhbərliyin xəbəri yoxdur. Yoxdur xanım bundan. Bəli. Bəlkə də kontakt çox dedilər, kontakt ödəyib belə şeylər. Bəlkə də rəhbərlik bilmir bunu. Biz o şəhidlərə borcluyuq. Bugün bax, belə müharibəsiz oturmuşuq. Yəni, düzdür, şəhid deyir, torpaq şəhid qanı ilə suvarlanda vətən olur. Amma onu hər kəs dərk eləməlidir axı. Yəni, bu dərəcədə insanın haqqına girmək olmaz axı ki, siz indi ən azından biz hamımız sizə təskinlik vermək üçün, bax, biz bugün də sizə təskinlik vermək üçün gəlmişik bura. Bəs onların borcu nədir? Onların borcu, bəyəm, bizi kimi onlar da bu borcu niyə hiss eləmirlər ki? Yəni, çox böyük günah daşıyırlar haradasa ki, dərd üstündən dərd veriblər sizə. Bəli, indi də yalvarıram ki, bağlamayın, nə olar? Deyir ki, bağlandan sonra telefonları açmaq olmur. Dedim, yoldaşı eşitsə ki, o bağlanıb, deyir ki, bir telefon vermişdilər mənə, onu da bağlatdılar. Mən onlara onu da dedim. Bax, 20 yanlarda zəng eləyən oğlana şəxsən özüm dedim, oğul, səndən xarş edirəm, onun yoldaşının telefonu bağlamayın, imkan verin mənə. Qoyun, əlimə pul düşsün, gələcəm. Yəni ki, nə olar, yoldaşın telefonu da bu, şəhid olub. Şəhidin 500 manata gücü çıxmır, heç olsun mebelin apardınız, apardınız. Onun iyin məni qoymadınız, onun taxtında açıldığı ağı prastinaları mən söhdüm öz əllərimlə götürüm. Heç o, Allah götürərmi ki, onun mebelin apardınız, apardınız. Heç olsun, o yoldaşın telefonu. O görün necə oğuldu ki, bax, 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 bu. Şəhid olmamışdan qabaq mənə zəng elədi ki, mama, cibimdə 40 manat pulum var, onu apar Fatimənin telefonu ödə. Bax, bu ölüb, ölüm pulu cibimdə göndərim mənə. Bunu, o elə uşaq idi. O elə bir bal idi. O heç pul qoyardı mı, qalardı. İndi qalıb. Heç olmasa onun telefonunu ödəyin ki, mən də rahat olum, onu bağlamayın. Sizdən bunu xarşıq.